Mən burada fırlanacağım, sarayın dalına qayıdıram 5 mətrəyə. Sarayın yanında saxlayacağım. Sarayın yanında dayanacağım. Sarayın yanında çıxmıyorlar. Ömür, sen dayanacağım yok. Bunu yazmışam. Ama ben neyinim sen başıma dönüm sen. Bunu yazmışam. Mən dayanacağımdır, mən oraya girməliyəm. Atma deyəndə ki, dam qırırsan, bir soru şara gedir, da bu? Para gedir. 5 məhsədə qaydıram mən. Ola yaxına. Bir adı ayazarda saxlayacağım qabağda.